44 günlük vətən müharibəsində xüsusi şücaət göstərən gənclərimizdən biri Əsədov Nicat İlhamoğlu 5 may 2001-ci ildə Əli Bayramlı, indiki Şirvan şəhərində anadan olmuşdur. 2007-ci ildə Şirvan şəhər Tahir Bağırov adına 11 nömrəli tam orta məktəbin 1-ci sinifinə daxil olmuş, 2018-ci ildə həmin məktəbi bitirmişdir. Vətənpərvərliyi ilə hər zaman dostlarına nümunə olan Nicat 2019-cu ilin oktyabr ayında hərbi xidmətə yollanmışdır. Qəhrəmanımız Nicat 2020-ci il 27 sentyabrda vətən müharibəsi başlanan zaman könüllü olaraq döyüşlərə qoşulmuş, bir çox ərazilərimizin işğaldan azad olunması istiqamətində gedən döyüşlərdə xüsusi şücaətlər göstərmişdir. Qaraqoyunlu kəndi, Talış yüksəkliyi və Suqovuşanda gedən döyüşlərdə fəallığı ilə seçilən qəhrəmanımız sentyabr ayının 30-u yaralanmağına baxmayaraq 4 erməni öldürmüşdür. Vətən uğrunda can qoyan heç bir qəhrəmanımız Müzəffər Ali Başkomandan cənab prezidentimizin diqqətindən kənarda qalmır. Qəhrəmanımız Nicat Əsədov Azərbaycan Respublikasının prezidenti. Silahlı qüvvələrin Ali Başkomandanı cənab İlham Əliyevin sərəncamı ilə cəsur döyüşçü Suqovuşanın azad olunmasına görə və vətən müharibəsi iştirakçısı medalları ilə təltif olunmuşdur.